Deməli bu iki ay ərzində mənə qarşı provokasiya olunub, mənə qarşı saxta ittiham irəli sürünüb ki, güya mən penitensiya xidmətinin işçisinə qarşı zorakılıq, zor tədbir ona qarşı xuliqanlıq eləmişəm, ona zərbə yetirmişəm. Bu barədə mən sizə heç nə deyənmərəm. Çünki hadisə baş verməyib, mən apardılar cərimə tədbirxanasına, saatlar keçir, prokuror ittihamçı gəlir və bildirir ki, ədliyyə işçisi, həbsxana müəssisəsinin işçisi həstəxanaya düşüb və bu ölür. Yəni bir belə deyək də, yuxu kimi idi. Yəni mən heç vaxt gözləmirdim ki, gözləyirdim əslində ki, həbsinin axırına yaxın mənə belə bir sürpriz gözləyir. Yəni amma bu qədər belə deyək də, yəni bu qədər iyrənc şəklində, bu qədər çirkin şəklində gözləmirdim. Mehman Hüseynov işi onu tam aşkarlığına nümayiş etdirdi ki, Azərbaycan Respublikası penitensiar sistemində çox ciddi problemlər var, xüsusən onun rəhbərliyində. Siz təsəvvür ediniz ki, Mehmanla bağlı, Mehmana ikinci iş üzrə ittiham veriləndən sonra biz vəsatətlə müraciət elədik. Həmin o cəza 14 sayılı cəza çəkmə müəssisəsinin hadisəni belə deyək, qeydə ala biləcək müşahidə kameralarının görüntüləri əldə edilsin, tələb edilsin penitensiar xidmətdən. Həmin bizim vəsatə təmin edilmədi. Vəsatədən təmin edilməməsi üçün əsas bu göstərildi ki, penitensiar xidmətinin məktubuna görə 14 sayılı cəza çəkmə müəssisəsinin müşahidə video kameralarının yaddaş qurğuları yoxdur. Deməli, hüquq müdafiəsi, ombudsman və digər insanlar, mən bilməyəm, səfirlik işçiləri bu varsa, yoxsa. Deməli, burada problem o idi ki, bunlar çıxıb bildirirlər ki, mehmanın şəraiti yaxşıdır, mehman ayaq üstədir, mehman heç bir problemi yoxdur. Mən yenə də Azərbaycan xalqına və jurnalistlərə səslənirəm ki, mənim tələbim mənim kamerada olan şəraitimi yaxşılaşdırmaq tələbi deyildi. Yəni, mən həbsanədə ola-ola PlayStation istəmirdim. Mən demirdim ki, mənə gündə restorandan kebab gəlsin, mən yeyim. Mən demirdim ki, mənə gündə orada əyləncə, teatr qursunlar. Mənim tələbim o idi ki, mənə və digər siyasi məhbuslara qarşı olunan haqsızlıq aradan götürülsün.